Yani ki istənilən insan Şirvan şəhərində taksiye otursa, desə ki, məni avarini binaya apar, gətirəcəklər bu binanın qabağına. Binanı dörd bir tərəfdən əhatə eləyib bu şvelleri atıblar, sütunları, direk sütunları tərkitmə məqsədilə. Ən dəhşətlisi odur ki, o şvellerlər keçirmək üçün bir çox yerlərdə. Evi ki o saxlayan sütun dirəklər var, sütun dirəklər. Bax, onu deşiblər o sütun dirəkləri, bu şvelleri onun içindən keçirdiblər. Şirvan şəhərində qəzalı vəziyyətdə olan iki bina var və hər ikisi orada yaşayan sakinlər üçün açıq-aşkar təhlükədir. Bu barədə Real Partiyasının Şirvan şəhər şöbə sədri Vasif Novruzov kanalımıza danışıb. O bildirib ki, Sahib Zeynalov küçəsində yerləşən bina illərdir ki, qəzalı vəziyyətdədir. 15 il bundan öncə binanın qəzalı vəziyyətdə olması səbəbindən hər tərəfi dəmirlərlə bərkidilib və bu zaman binanın əsas sütununu da deşib. Buna görə də bina təhlükəli hala düşüb. Bundan biridir, Sahib Zeynalov ev 4-dür bu. Yəni ki, istənilən insan Şirvan şəhərində taksiyə otursa, desə ki, məni avarini binaya apar, gətirəcəklər bu binanın qabağına. Şirvanda iki dənə qəzalı şəhərdə, demək, adı avarini bina adlanan binalar var. Bir Şirvan, Sahib Zeynalov 4-dür, bir də 20 yanvar kütəsi 17. Yəni, əsas da budur da, belə deyək. Demək, təxminən 10-15 il bundan qaba burada yenidən qurma işləri apardılar. Yəni, öz aləmlərində güya binanın bərkizdilər. Qəzalı statusunu aradan qaldırmaq məqsədi ilə bax, binalar arasında görürsünüz, mərtəbələr arasında şvellerlər atıblar. Bax, fikir verin, indi mən sizə laf yaxşı göstərəcəm bunu və onu bəzi mərtəbələrdə belə setkalarla hörüblər. İndi top dəyib uşaqlar oynayıblar. Çox güman ki, ondan dağılıb üstünü şikaturu düşüb. Binanı dörd bir tərəfdən əhatə eləyib bu şvelleri atıblar. Sütunları, direk sütunları bərkitmə məqsədi ilə. Və ən pisi bilirsiniz nədir? Bu sütunlar var, şvellerlər ki atıblar. Həm evin içindən, həm də evin çölündən. Evi ki o saxlayan sütun dirəklər var, sütun dirəklər. Bax, onu deşiblər o sütun dirəkləri. Bu şvelleri onun içindən keçiriblər. Yəni öz aləmlərində fikirləşirlər ki, qəzalı vəziyyətin aradan qaldırsınlar binanın, amma əslində necə olub? Daha da təhlükəli, daha da qəzalı vəziyyətə gətiriblər binanı. Türkiyədə baş vermiş qəzadan sonra hər birimizə aydın oldu ki, qəzalı binalarda yaşayan sakinlərin aqibəti necə oldu? Bax, necə ki qabaq tərəfində, ön tərəfində, binanın arxa tərəfində də bu cür sökülüb. Bax, fikir verin. Betonu da elə o qədər keyfiyyətsizdir ki, uçulu tökülür. Bax, fikir verin. Bu binanın simenti bundan bərk olmayıb.